Ukrayna ordusunun tərkibində döyüşən Ruslardan ibarət Azad Rusiya Legionunun çağırış adı Sobolan tağım komandiri Rusiya xalqına və müxalifətinə müraciət edib. Legionun Telegram kanalında yayılan müraciətdə zabit Rusiya əhalisini diktator Putinə qarşı hərbi və informasiya cəbhəsində birləşməyə çağırıb. Sobol bildirib ki, yalnız birlikdə Rus xalqı xilas ola bilər və Rusiyanı bütün vətəndaşlar üçün azad ölkəyə çevirə bilər. Лишь в единстве мы сможем одолеть убийц своего же народа и после сделать Россию равноправной и свободной для всех ее граждан.